beynəlxalq müşahidəçilər seçkilə bağlı təəssüratlarını açıqlayırlar. Biz indi birbaşa yayımla həmin prosesi sizə təqdim edirik. İzləyək, sonra studiyamıza geri qayıdacağıq. Ümumilikdə bizim qrupumuz tərəfindən hər hansı bir qanun pozuntusu və yaxud şikayətlər nəzərə alınmamış və qeydiyyata alınmamışdır. Seçki məntəqələrində proseslər lazımi qaydada aparılmışdır. The voters had access to necessary information. The ballots were informative and the candidates were represented equally in the ballots. Beləliklə seçicilər lazımi informasiyadan istifadə etmək hüququna malik olmuşdular. Burada onlara tam məlumatlar təqdim edilməklə yanaşı bütün kandidatlar haqqında məlumatlar da verilmişdir və onlar öz hüquqlarından bərilinə bilmişdilər. Selecting a candidate by voters was held secretly and the casting a bulletin into a ballot box was transparent. Namizədlərin seçilməsi prosesi tam şəffaf həyata keçirilmişdir. Bülletenlərin də doldurulması prosesi yenə də şəffaf bir tərzdə həyata keçirilmişdir. Voters' decisions on choosing a candidate were not affected by any influence or pressure from inside or outside the polling stations. Bunu da qeyd etmək istəyərdik ki, seçicilərin hər hansı bir namizədə öz səsini verməsi, hər hansı bir təsir və yaxud təzyiqə məruz qalmamaq şərti ilə seçki məntəqəsinin daxilində və xaricində heç bir təsirə malik qalmamaq şərti ilə həyata keçirilmişdir. Throughout all the visited polling stations, there was high voter turnout. Bütün baş çəkdiyimiz seçki məntəqələrində seçicilərin yüksək səviyyədə təmsilciliyi nümayiş edilmişdir. The elections were held on a competitive basis and can be assessed as free and fair. Beləliklə, seçkilər rəqabətə davamlı bir tərzdə həyata keçirilməklə düzgün keçirilmiş bir seçki kimi nəzərdən keçirilə bilər. Baku, February 7, 2024. Bakı şəhəri, 7 fevral tarixi, 2024-cü il. Thank you for kind attention. Çox minnətdarım sizə diqqətinizə görə.